Gazi adı ne buluyorsun? Kardeş, yine deyirəm size. Vallahi deyirəm, bu evim puludur. And ol Allah'a deyirəm. Ay tövbe deyirəm. Bu nedir, bu nedir? Kardeş, yine deyirəm. Bu nedir? Bu nedir? Bacımın deyilə bunlara bilmirəm. Bu nedir? Yoxdur, bu nedir? Gördüyünüz bu şəxs Bakıda polis tərəfindən saxlanılıb. Görüntülərdə polis əməkdaşları bu şəxsin 2-ci Qarabağ müharibəsinin qazisi adıyla şəhər sakinlərindən pul istədiyi iddia edilir. Bu kimi hallar həqiqətən də yaşanırsa, əsil qazilərimizin adına ləkə gətirən bu kimi şəxslər dərhal məsuliyyətə cəlb edilməlidir. Qazi adı ilə buluyorsun? Qardaş, yenə deyirəm sizə. Vallahi deyirəm, bu evim puludur. And ol Allah'a deyirəm. Ay tövbə deyirəm. Bu nədir, bu nədir? Kardeş, yine deyirəm. Bu nedir? Bu nedir? Bacımın kulu deyilir, kulunalar bilmiyor. Bu nedir? Yoksa, bu nedir? Yalanla Qazi adıyla elini kolunu bağlayın. Bu nedir? Bu nedir? 200. Bak, devam, şurada bak.